Birleşmiş Ştatlar ve Çin liderlerinin görüşü ülkelerin tek başına həll edə bilmədiyi məsələlərdə beynəlxalq əməkdaşlığın yollarını axtarmaq üçün bir siqnaldır. Bunu Beynəlxalq Valyuta Fondunun direktoru Kristalina Georgieva deyib. Reuters agentliyinə müsahibəsində Georgieva yaxın şərq münaqişəsinin bölgə iqtisadiyyatına dağıdıcı təsirindən də danışıb. Dəhşətli insan faciəsi yaşanır. Böhranın mərkəzi, ha belə qonşu ölkələr və dünya iqtisadiyyatı üçün bu faciənin təsirlərini artıq görürük. Qəzzanın iqtisadiyyatı tamamilə dağılıb. İordan çayının qərb sahili ciddi təsirlənib. İsrailin işçi qüvvəsinin 8% hazırda orduda xidmət edir ki, bu da öz təsirini ölkə iqtisadiyyatında göstərir. Livan, Misir və İordaniyaya dəyən zərər də göz qabağındadır. Onların iqtisadiyyatı turizmdən asıldı və bu sahə xüsusilə ziyan çəkir. Böhran investisiya mühitinə də negatif təsir göstərir.